Kanala abone olmağı ve bildirişler açmağı unutma. Gel gel. Balacalardım ama sen öldürmek isteyen. Ha yok yok, ben ne bileyim, görsem mi? Prosto bayağı geldim yine çıktım. Ama arachnofobiya rejimi koymuşsan diye görmüşsen onları, ancak başlarını görsen. Tamam, Zato yine de iğrençler. Zato akşam vakti ben onu görseydim, ben müreğim... dur, git sumkanı da götür, sumkanı da buradadır. Sumkanı nereye götürürüm? Sana E düğmesini vursan prosto gel götürürsen. Ölümseyi gördüm, götürürüm ben. Adava gel, gidip yatmağı yer düzeldip yatağı. Üçümüz de bir kravatta yerleşeceği Burad. Kravat değil, sen yarpağı koyursan altına girip yatırsan bir şey yok. Haa, girek de girek yatak. Eve gidiyik. Haa, ben bayağıdan otsa diğirem şey düzeltmeye. Olsun da kıd insanlar, sizin kabağınıza gelme doğru mu çay? Mənim kabağımı böyüğü çıxdı, prosto ben kaçtım. Biz ikimiz de kaçtık Burad, bizim kabağımıza onun atası geldi çıxdı hörümçeyin. Kaçmak asasen benim peşemiydi yani. Yoruldum ya, yoruldum ya, yoruldum ya. Heh, yatak. Hə, lean to. Burada. Hanı be, o hardadır, o base building'dədir, hardadır o. Gözdə qoyuram mən yerə. Aha, smoothie station. Söykəlin. Harda, harda, ama karda. Hayır, düzelttim şöyle. Şöyle, girin yatın. Set respawn spot. Birinci onu koyun, sonra sleep eleyin. Babaş, psycho. Tamam. Babaş, haradasın, gel yatak. Waiting for others. Suiçi. Ama səhər oyan açılmadı hələ. Kimsə qaldı. Babaş, dana suiçi orada xiyar. Çəmmədim, boğazımda qalardı. Bir kəndə boğsunlar səni, xeyər gəl. Bayaq boğdular. Spawn pointi də ora qoyun, sonra yatmağa girin. Suyun arxada qalıb, bax orada, get götür. Haradan gördünüz amma? Görürəm də, mən görürəm. Məndə niyə yazmıyor ki? Yedim getdi, yedim getdi, indi gözlə. Mən bu sahə ilə gedirəm, bax belə. Görüm nə var burada. Psycho craft sənlikdir de onda bu dəfə. Okey. Sən craft elə biz araşdıraq. Babaş, hara getdin? Ay, nə bilim, mən ortalıqdayım elə bambalı bambalı özbüz. Gəl tap məni, gedək məndən. Səp yığıram mən burada. Tok zat vurur ha bu. Tok vurur təbii ki, məsləhət deyil ora dəymək. Mən prosto genələri öldürəm bunu. Kabil, toku yiyən genələri. Bəlkə faydalı bir şey. Aa, buna görə balacalaşmışıq da. Aslında faydalı bir şey deyirsən. Bilirəm, təbii ki faydalı eləm. Çünki gənələr, elə məntiqə görə baxsan, gənələr toku yiyibdir. Biz balacalaşmağımızın səbəbi nədir belə hazırlıqsız? Böyük ehtimal nəsə texniki bir problem olmağı. Deməli, texniki problem isə cındır gənələrin əlişidir. Özünüzdə məsələ, röp popsu yaratdır, qurdur, nə bilim, kəşdir. Mən bir qalxım görüm bu kabeldən harada, bura. Qalıq ey brat, haraya kim qalxasın? Mən məsləhət görməzdim, amma özün bilirsin. Həmçə, bir görək bağ nə olan şeydir, bu bağ nəyə oxşuyur? Hücum edirik, uğraşlar. Qırmıq. Aa, ev. Hoppa, gözdə. Gözdə nə bəzi şeylər görürəm. Mağaraya girdim mən. Gənə hücum edirmiş, ey mənə uğraş. Biraz təmizliyin botları, nə qədər burada şey var, zildirik var. Ala, bunlar headcrab deyil, High Flight'daki. Bu bağa baxan yoxdur, ala. Bağa canım getdi, bambu. Bitirəm, burada mən gənələr. Gənələrin qənimi deyim mənə indən sonra. Ay Allah, çox da çətin işdə axı. Mən belə öldürürəm onu. Bu nə dala? Yığdım. Bilmirəm, çox yığıram amma. Yığ, yığ, nə çövür, yaxşı bir şey çıxar. Aa, nəm slime-dir, nədir, smile-dir yazıb, smiles. Kabilin içindən keçdiyi o şeyə girdin, torpağa.
Aha, mənə balta lazımmış. Daş, 4 tane daşım var, babaş. Heç nə görsənmir mağaranın içində. Sən necə girmisən bura? Məndə torç var əlimdə. Var, var, daşım var, gözlə, gözlə. Bir dənə hamur düzəldə bilirsən gör, balta. Çəkic. Ha. Bir dənə çəkic düzək, gəl oranı dağıt, orada yol var dağıtmalı. Gəldi var bir çəkici. Gəl, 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 gəl buranı dağıt onda bu yolu, buranı. Gəl buranı, bunu qır, bunu. Bunu. Bu yekəni. Cübü basıram gəlmir axı. Əlindədir də xiyar, əlini almasan belə pis çıxmasın. Aa, hə, Gəl. deməli ancaq bilirəm ki, mevzu. Gəl, gəl, gəl. Gəl bura qır bunu. Qır, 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 kvarts götürsən. Lazımlı şey olacaq böyük ehtimal. Mən götürürəm, sən götürürsən. Aa, kvarts hardan tapdınız? Alaptana buradadır, yığdıq, gətiririk. Qır buranı da, keçi də qır. İşte baba, işte. Aa, enerji gedir, mən də deyirəm bunu yeyim. Görə görə 2 tane oğlan dayanıb burada qızı Murat, saxlayır. nağarın balta sənin əlindədir. Verərdim, mən açardım. Gel yuxarıda sallanan şey götür. Mən sallanan şeylərə qarşı alergiyam var, getsin götür. Götürdüm Murat, götürdüm. Gel burada yenə kvarts var. Gel yenə qır. Lazımlı Görəsən şeylər. hardan bilir baba ki sallanan şeylərə qarşı Ala alergiyası var. nəsə götürdüm. İrəndə adam sana sen. Gel buraya ışık tut, kuartz var bu yine. Torçumuz qurtarır ya qayıdaq. Ne koydu? Ayağa karanlıkta gider Gel burada yine kvarts var. Burada iki tane kvarts var. Gel bunları da vur getdik. Biz Forest'te oynamış Burası burada yerin altında ne böyle qurt kimi nesə gəzir. Xoşuma gəlmir ha bunun axırı. Öldür onu. Ay ya. Öldür onu. Heç nə olmur ondan. Sen yine de öldür onu. Çalışdım da alınmadı. Neyse. Gel bir tane de kvarts qalıb. Gel bura, gel bura, gel bura burada. Bunu da vur getdik. Göydə de var hep kvarts. Göydə de var. Hala gel onu qır göyü başını bırak. Hani orada? Kvarts değil bu. Daş, qumdur. Daşdır. Bura bu tane. Küncdə burada. Qır getdi yüce. Torçum qutardı. Oğlum. Qır damıq, qır. Ağaca dəyir. Davay, davay, yığ getdik. Getdik, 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 tez. Başım, kabeli azad elədik şeylərdən, gənələrdən. Bu. Day bilmirəm nə... Ay, nə qalı qoyub qaçdı ki? Ay, qansız. Dedim də dedim qaç. Ucuya təzə gənə gəlməyəcək bu kabelə. Day bilmirəm. Yox. Yemək, yemək, yemək. Tutdum yeməyi. Göydə Getdi burada evə yemək. Allah, getdi evə. Otlanmaq istəyirdi göydə. Top. Quru otlar lazımdı bizə bir. Bu nə dry grass budur mu? Hə. Aa, bal kimi şey tapdım. Hə, onlar yığı lazımlı şeydir. Nədən çıxır ki bunlar? Aynen nədən? Prosta divardır. Toy box'dan çıxır. Mən nə bilim. Prosta da var. Kəhansın götürülməz. Quarks nə işə yarayır deyə bayaqdan girirdi burada Ay yenə. maşallah, ay maşallah. Bu nağarı bala. Upgrade eləməyə. Tulları Sən upgrade nağar eləməyə. mısan ala maşallah bala. Bu nədir? Ben bunu getirdim şeyde slime molds cones ne de ala bu kvarts analiz ele göm kvarts ne poxa yarayır heç neye ha, ne güzel hele bu So. Ay yo, kvars dəhşət lazımlı şeydir. Gözde ye, oy da bunları neyle düzeldir indi biz? Brat, al sənə Aynen. kvars gətmişik 33 dənə. Ha, ip So, şey kapımız var. Bunun için ne kesemek olur? Səpimiz de var, ay ite tök. Zor. Ay, her şeyimiz var. Sandığı aç, bak heç nə. Bir var, yox, əşya var. Ha, nasılsın? Aa, bandaj düzeltmeliyim. Ben şey olmuşum. Spike Aa, de. babaş bana çoklu şey lazımdı. Ne? De. De bro. Adı neydi? İp. Bu ot zatlarından. İp daha. İp yok. Bu ot yarpakları. Yaşıl. Aa. Gözde kırram. Dursun. Ha, şey, The Forest'da prosta kiçik The Forest'da yani.
Və düşmədən daha iyrəncdir. Bra, nə düşmən görmüşəyə? Bir dənə hörümçək görmüşəyə, bir dənə hörümçəklərdən it kimi qorxur. Mən görmüşəm qədər. Daha istəmirəm. Nə biləm, məncə dəyər oynamağa bu oyunu, almağa. Mənə ləzzət elədi, mən oynayaram. Burası da bahadır da bilet. Qoy görək, qoy görək, dikək. Krişan qoy. Ay, heç lazımsız, Clover lazımdır bura. Bağlayasınız da buranı hə sonra. Yes. Nice. Bu böyrümün başını da şeydin lan. Ay heç nə gedim clover yarpaqları gətirim sizə. Yemək gəzir buralarda öz özünə. Yemək də ayaqqabı da gəl indi baxır da taleyinə. Yoxlaram onu problem deyil. Dostluğu şey hana. Nə qırmağa getdin gəlmiş öyrəndim. Bir dəqiqə o yarpaqlı otlar var ya. Hə 3 yarpaqlı otana buradadır yığıram hamısı. Bu arada bunları qırandan sonra bu kötüklərini də qırındı. Amma adına deyəndə nə yarpaqlı nə dala fiber deyir. Clover amıq 3 yarpaqlı xiyar bitkisi. Xiyar bitkisi nə idi ala? O bəxt gətirir güya 4 yarpaqlı olanda. Güya. Amma bir şey deyim sənə, mən indiyənə kimi yoxlamamışam, ona görə bir şey iddia eləyə bilmərəm. Futurama da deyir ki, bəxt gətirir. Ayağımın altında yemək qaşda, yeməyi əzdim, bərəkət əzdim. Mən niyə yaşayırsan, bərəkət əzmək olar. Bərəkəti öldürmək olur, əzmək olmaz ha? Yes, əzib öldürmək olar amma. Məndə niyə belə heyvan kimi high ping var? Məndə də var. Kimdə yoxdur, brad. Həyat. Bu aralar, niyəsə, hər telefona baxanda telefon zərtibəsi 37 olur. Uff. Nice. Nice, qış şey. Nə, mənə kimsə hücum elədi? Deyəsən. Mənə xəbərim yoxdur. Deyəsən, milçək məni yiyir altdan xəbərim yoxdur. Oyda qarşılarımı hasrəsə düşdüm. Bu nədir belə qırmızı rəngdə? Oh! Dandelion tuft, tuft. Nə? Nəysə, maraqlı bir şey götürdüyümə oxşuyur. Dandelion bu. Kimsə aranızı kəşf elədi? Mən. Kəşfdən ha. Glider açdım. Nəyimiz lazım? Hara uçacaq amma? Aaa! Uça bilirəm, brad. Daha doğrusu uça bilərdim, loq olmasaydı. Göydən düşəndə zad olur. Aaa! Xeyyar! Həbi göbrəkdən nəcət mi olur ya? Brad, burada sarı CD yoxşar bir şey vardı. İçdim, canım da doldu, hər şey də zor oldu. Hə. CD yarayırdı da bazar. Müalicəvi CD içdim. Mənə su tapmaq lazımdır. Mən suyum doldu, prosto canım get-gedə düşür aşağı, bilmirəm niyə. Çünki pis su içmişsən. Yox, ala, yox, qəşə suydu, sokuydu. Ondan əvvəl düşməyə başlayırdı. Deyəsən, o milçəklər mənim canım apardı. Mədə tora düşdüm, necə düşü çıxam burada? Toru qır. Hörümçəyə gözdə. Nədə? Hörümcə özü sənə çıxaracaq. Buna da alaq, papaq. Qabağımdan yumurtalar keçdi. Nə? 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 Allah qeydə arxasına düşmüşəm, nə yumurta keçdi? Qaz maskası kəşf elədim, amıq. Qaz maskası. Qaz maskası. Ay, yumurtanın çörümsə iyiymiş. Mal. Valla yox, mən daha şey göstərir örümçəkləri, belə cicbəsə cicbəsə. Maxt. Sən öl. Örümçəkləri yarxamda düşürür. Mən böyük olanda sənə əzmirdim, yəqin ki. Yəqin ki. Elə mi deyirəm? Gözdə böyüyüm, analı belliyəcəm.
Murat bir şey deyim. İndiki sen şeyinden et böyüyende de belleyemez sen anasını. Niye bırak? Şey var. Dünya inşaat edilir. Muhasebe aşağı. Her türlü şey çıkarlar. Ama şey sohbetini eşitmemişsiniz. Kim kardeş yalan? Yok, ne söhbeti. Ailesi de değişik değil baş Ne baş verip? Deyilene göre kim kardeş yalan artık iki tane maması var. Ona tar olur. Atas... Well, let me explain. Ne başa düşmedim ya. Ne garip ne olup? Uzun ömür can sağlığı. Yok, ona uzun ömür can sağlığı yok. Diyorum ne olup başa düşmedim. Balı öfüldü bir dedesinin özünde mama yiyip. Ciddi sen ala. Allah Buraya bekardılar ya. Allah. Təsəsən durursan evdə bekar çıxdan ay bilə nə var mə gedim cinsimi dəyişim. Mırta. Mırta. Brat. Baba sen de O özü Amsterdam də ev. bir daha da onu sübut edir ki kişilərdə ermənilərdə kişi yoxdur. Kişiler de Ay yok ya hakikaten ben komediyle uğraştım. Yani da brat. Allah yok ya başka şey lazımdı orada. Sarı sabah demiş ama bana papa demiyor. Artık mı? Kapı açıldı ha. O bile galat içirsen hemen başladı burada. Gözde al hemen yem... Aa bu kapı içinden de kesme olur mu? Aa bayağı hazır değildi diye içinden kesme olur diye. Ha? Loh. Abi tahta nereden yapacak biz? Tahtanı bayağı var etki yerde. Biri olmalı yerde değil. Aa Neter! Kim vurdu seni? Kaldırın ala ben ince nasıl bint düzelttim özümü düzelt şey girdim. Dur dur Hani dur. diyensen babaş attı onları. O mağa değdi çok pis təsir eder. Oha. So Babaş onları erle atmırsan mal. Ne atacağım ben? G harfi var e. G. Ha anne. Pit de diyor ki tutabilmedim onlar. Xıyarsan da. Ne bileyim valla sen loksan. Mən loxam Kusura. özdə ya. Bir ot da tutamırsan. Ay bilə canımı Adında yencənəz doldurmuşdum. Bax indi nəylə doldururum canımı. Lox. Öl tezden yaram bro. It's fun. Ha öpürəm. It's so much Özüm yoxlamışam fun. məsləhət görürəm ha ölməyi. Ben burada yerini tahta tahta bunu götürebilirim niye? Çünkü sen bloksın. Gel sen götür biraz. Söz. Bu da doğru burada böyle. What are you man? What are you? Bro. Aa şişe değil mi? Butulka da nedir bu? Bak ümit edelim buralarda hörümçey olmayacak. Plastmas taptım. Alasan. Neyim Oh, abi? karışkaları taptım yuvasını. Alt iki cür karışka var ha septim. Gitsinler. Çomak Hücum sok. Brat eleyebilirler. burada birinin ay bile ay bile ho. Ne oldu? Birinin Yetmiş mi? ağzı aa burada Maşallah. ikisinin ağzı yeker de arkamda düştü biri de git kırıl buradan. İstemiyorum zarafat Cilt zaten sizin kraliçelerinizi bile bileyim. elirdim. Ala bir tane sual verim size. Mən səhv eləmirəmsə bu oyunda qarışqalarla dostlaşmaq olur. Hə, olur. Sen Gözlə. Altını vursan. Yox, elə deyil. Altını vursan. Altına vurma. Terpesta da esin olan olan dostlar. Yox ala. Mən su tapında. Mən buna necə Ben şey yemək diyeceğim. verim? Gözlə. Ben bu komutun sana düşsem sonra çıkabileceğim diyorsan. Yox, mən səhv eləmirəmsə bununla dostlaşmaq olur ki, sənə material daşısın bu özü, material. Dur. Acaba var. Mən elə bir şey bilirdim. Ayda onu eləmə də. Eləm Ne oldu? Nəsə ki. maşın kəşf elədi Babaş. babaş. Eləmə babaş. Neydi ki ne bileyim?
Ne, knopkanı bastın? Aa. Elədir DJ ya. Nəysə də. Və vəbşəm nəsə araşdırdın, indi xəbərimiz yoxdur söhbət nədən gedir. İzah edəyərəm. Lan, sən hardan bilirsən? Çünki mən oynamışam. Azdan çoxdan oynayıb da burad. Sən kim, oynamışam. Hamı sən kim loq deyil də. Mən prosto yoxlamaq istəyirdim oyun nətərdə, ona görə oynadım. Yəni demək istəyirəm ki, yox bildim oynamısan, cəlləmsən. Deyirəm, yəni bu günlər ərzində oynamısan, yoxsa almışdın əvvəlcədən? Yox, bu gün. Yox, sən xəbər elədin, dünən yüklədin ki, bu gün oynayacaq. Və bir şey deyim sizə, oyun indirmə düşsə mən də alaram bəlkə. Bir şey deyim sizə, zor da, prosto bu qədər qısa müddətdə nə tez tapdın, ala burdan hər şeyi. Hə, burada nə var ki, tapmaq? Hər bir oyunda olduğu kimi də eyni şeydir. Bu nədir ki, amma nə iş yarayır bu? Mən bayaq bunu gördüm, elə bildim paraşok qutusudur bilər. Aa, fikir ver, orada otun biri siqnalı qarşısını alır, gəl onu kəsək düşsün. Hə, onu kəs. Bir dəqiqə, bir dəqiqə, gözləyin, mən də gəlirəm, gözləyin, gəlirəm. Partiyayı verəməyəcək, üstündə də yapmışam. Dayanma baş, partlasa öl. Zəhmət olmasın. Gözləyən, gözləyirsə. Gəl də, gəl, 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 hə. Təfə kəs, alət düzətməliyim, yə təzə qutarıb çəyim. Söz kəs. Ha, gözlə. İstəsən mən kəsim, sən gör. Yala, yox, nə edirəm, butana qoyduq da. Deməli, var üçü də zad olur. Amma deyir ki, investigate mysteries machine. Gözlə, activate eləyirəm, uşaqlar. Hə, nə olur, elə. Elədim. Aha. Aha. Böyəcəyik. Oy! Yürü ya! Yox, yox, yox! Yox! Hə, normalda böyüməli idi amma partladı hə? Demək ki, tikdiyimiz ev partladı, yoxsa söyərəm də yəni. Ya, tik. Ya, arada, arada, arada. Deməli uşaqlar, oyunun məqsədi mən başa düşdüyüm qədəri ilə böyümək. Normal boya qayıtmaqdır və normal boya qayıtmaq üçün də gedib o şey, partlayan zadı düzəltmək lazımdır ki, o partlayan nə idi? Hə, onu amma şey, davam eləsək növbəti bölümlərdə eləyəcək, belə başa düşürəm. Prosta, prosta. Görəm, alətlərdən nə düzəltməyəm. Bunu düzəltməliyəm, bir də bunu düzəltməliyəm. Peblet lazımdır mənə, peblet. Bunları götürün. Bu oyunun bir dənəsi olmasa şeydən yaxşı cəhəti oldu ki, bu... Nə dedilər? Mənə kimsə vurdu hə? Nasıl Ya bu yarpaqlı otlardan çoxlu-çoxlu kəsin. Hasuna. Hə, Huskyweed. Huskyweed üçün şey lazımdır, ikinci səviyyə. Yox, bu yarpaqlı otlar yoxdur. Şans otları. Hə, onlardan, adı, hə, onlardan çox deyək. Gəl, yığmışam, buradadır. Adı. Allah çoxdur ondan ki, hələ. Craft. Şey üçün, roof düzəltmişəm, roofu doldurum, aqa. Suya düşdü. Tak, craft, craft. Millət görməsə tapdım, düşüm içinə. Düş, çim, yaxşıdırsa, sağ qalsan biz də gələrik. Tak, torç. Aa, heç nə? Mən su içinə təhərəyə bir şey tapdım, o nə idi ki? Başqa nə qoyum? Aa, bunlardan tapmışsınız, zor. Nədən? Bir dəqiqə. Baxın, indi nə düzəltmişəm. Nə, lampışqan deyilsə, mən də düzəltmişəm. La, şey... Əl lampışqası. Lampışqa. Əl lampışqası yaşır rəkdə. Aa, saf nədir? Yo, yo. Saf nədir? Update honey div nədir? Aa, nə bilim nədir, yaxşı şeydir. Amma ox düzəltmək olur. Ecə ox düzəldə bilirik, babaş, bu arada. Oxatan düzəldə bilirik. Hələ bir gözə görək. Bana ne edəcəm? Gözdə görmürəm, sunkadayım. Ha, haradasan? Oba. Təxmin elədim ki. Nədə o? Çıxdı yəqin. Murad, bundan sroku qutarmır ki, axıra kim qalır bunlar?
Bilmirəm. Yoxlayaq. Düzeltmemişəm heç. Ha, yoxlayaq. Ha. Şo düzeltdim. Sənə qaldı roplamaq. Aslında çok cool görünür ışıklar. Hayır, babattı. Dehşet, dehşet. Harry Potter'da geçiyor. Dın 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 dın. Maçta boks adam. Armor glue. Bir de kuartsı hardan taptın Serveş? Ala ne bileyim, mağaraya düştü, babaşla başladı oraları kəşf eləməyə, mağaradan yığdıq hamısını. Taş maş var idi. Dedi, hansı mağaradır? Ən nə bileyim, təmizə deyil mi, qalmadılar. Hə, qalmadı, kefirə. Yerini bilmək istəyirəm. Atağa, yalan deyirəm, brat. Heç özümüz bildim. Tapmadıq düzəməli, yerini bilmədik. Oralarda bir yerdə idi ya, haradasa. Tak. Bu lampıçkalar çok zordur. Pişirmeye neyimiz var? Yemek polnudur. Yemek var. Can sağaltmağım var. Baltam var. Torçum var. Neyim var başka? Neyse, save elə. Allah, her şeyim var da böyle bakanda. Aletlerden. Kim götürdü Allah mənim şeyimi? Türk'ün mesela. Neydi? Babaş. Babaşdı da, mən sıçdığım bütün zibili yığır cibinə doldurur. Nəyə götürmüşəm, hə? Üstü başa atmıyor. Nəyə mı? Vabşam, oyunu məncə alırıq, ha? Nəyə götürdün mən? Mütləq, mütləq. Mən bir şey demişsə, oyunu o qədər bəyəndim ki, bu dəqiqə də alaram, indirim siz. Sən də. Yeməyəcəklər, hə, bizi? Hə, onda çıxar. Yeah. Tamam, öpürəm sizi. Mən də. Ay, bu hübs nə qəşəx qızdı. Çıxıq. Alt F4. Super.